Burada erməni izi də axtarmaq lazımdır. Müxtəlif versiyalar var və versiyalardan biri də erməni izi ilə bağlı ola bilər. Çünki terrorçuların istifadə etdikləri o 2 ə e, silah ki var, istifadə ediblər. O silahlar Erməni terrorçu e, ictimai bir təşkilatı var Voma. Onların istifadə etdiyi silahlardır. Yəni başqa terror təşkilatları o silahlardan istifadə edə bilmirlər. Və e, bir daha qeyd edirəm ki, Azərbaycanlı iş adamının e, o məkanında baş verəcək hadisə eləcə də Azərbaycanlıların daha çox orada iştirak edə biləcəyi ehtimalı böyükdür, çünki bizim müğənnimiz orada e, konsert verəcəkdir. Zamanla çox məqamlar izləcək.